Müsəlman Birliği Hərəkatının sədri Qobustanda həbsxanada olan Talib Bağırzadə 3 iyundan acılı aksiyasına başlayıb. Bu barədə hərəkatın sədri müavini Elçin Qasımov məlumat yayıb. Qeyd edilib ki, Talib Bağırzadə aksiya ilə bağlı həbsxanasının rəhbərliyinə yazılı bildiriş ünvanlayıb. Hərəkat rəhbəri bildirib ki, son dövrlər polis idarələrində vətəndaşlara verilən işgəncələr zamanı Allah söylür, təhqir edilir. Bu səbəbdən də acılı aksiyasına başlayıb. Penteziar xidmət Talib Bağırzadənin acılı etməsi ilə bağlı məlumatlara hələ reaksiya verməyib. Qeyd edək ki, Talib Bağırzadə 2015-ci il noyabrın 26-sında Nardaranda 6 nəfərin ölümü ilə nəticələnmiş polis əməliyyatı nəticəsində həbs olunub. Ona qarşı qəsdən adam öldürmə, terrora çağırış, dövlət çevrilişinə cəhddə daxil olmaqla 20-dən çox ağır maddə ilə ittiham irəli sürülüb. İlahiyyatçı 2017-ci ilin yanvarında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 19 il müddətinə azadlıqdan məhrum edilib. Məhkəmə hökmünə görə həbsinin ilk 7 ilini Qobustan qapalı həbsxanasında çəkməlidir. Hörmətli media mənsubları, hər birinizə təşəkkür edirəm gəldiyinizə görə. Məlum olduğu kimi, ötən həftənin cümə günündən, ayın 3-dən etibarən Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadə Qobustan həbsxanasında aclıq aksiyasına başlamışdı. Aclıq aksiyasının əsas səbəbi bir neçə gün bundan əvvəl Razı Ümumbətov məhkəməsi qarşısında polislərin 5 nəfəri saxlaması və daha sonra onlara müxtəlif işgəncələr verərkən yaradanın da təhqir olunması olmuşdu. Talib Ağzadənin aclıq aksiyasında əsas tələbi həmin o işgəncə verən şəxslər, işgəncə verdikləri zaman Allaha təhqir etdiyi edən insanların araşdırılaraq tapılması və onların cəzalandırılmasıdır ki, məsələnin əsas mahiyyəti bundan ibarətdir. Sonradan dünən hərəkatın deməli idarə heyətinin sədri, idarə heyətinin daha bir üzvü Abbas Hüseyn 8 saylı xüsusi cəza çəkmə müəssisəsində o da aclıq aksiyasına bu tələblərlə qoşulmuşdu. Bu gün də jurnalist Polad Aslanov və Müsəlman Bir Hərəkatın digər üzvü 1 saylı cəza çəkmə müəssisəsində olan Cabbar Cabbarov da bu tələblərlə aclıq aksiyasına qoşulmuşlar. Ümumiyyətlə, əsas tələb ondan ibarətdir ki, həmin şəxslər cəzalandırılsın. Məsələnin ümumi mahiyyəti budur. İndi gedişatda ətraflı biz detallara toxunarıq. Deməli, orada biz o iki nəfər ki, burada ifadə verdilər, belə deyək də, məsələni danışdılar. Onlardan ərizə alındı, şahid ərizəsi bir növ ki, onlara işgəncə verilib. Və o işgəncənin araşdırılması ilə bağlı onlara məktub ünvanlanıb ki, işimiz araşdırılır. Bundan bu yana heç bir şey yoxdur. Yəni, bu həddədir. Sadəcə məktub ünvanlanıb ki, qeydiyyata alınıb və sizin iş araşdırılır. Və mən orada bir dənə detala toxunmaq istəyirəm. Bakı Şəhər Baş Polis İdarəsində olarkən, deməli, həmin şəxslərə xüsusi təkidlə bildirirdilər ki, sizə işgəncəni, deməli, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində deyil, Nəsimi Rayon Polis İdarəsində verilib. Biz onu səhərsi gün burada mətbuat ilə açıqlamadan sonra səhərsi gün orada olduq, həmin o iki nəfərlə birgə. Orada xüsusi təkidlə deyirdilər ki, Nəsimi Rayon Polis İdarəsində olub və həmin o iki nəfər ki, işgəncəyə məruz qalan qardaşlar etiraz eləyəndə ki, xeyr, bizi ora aparıblar. Həmin o şəxsləri, deməli, polis müşahidini apardılar Nəsimi Polis İdarəsində, ondan sonra sübut eləməyə çalışdılar ki, orada olub və daha sonra mən bildiyim qədər hansısa görüntülər onlara təqdim olunub orada ki, başlarında kisə filan bu cürlə onları Nəsimi Polisinə götürürlər. Yəni, bir növ onlar qəbul elədilər, onlara sübut olundu ki, işgəncə faktı Nəsimi Rayon Polis İdarəsində olub. Yəni, özlər qəbul edirlər ki, işgəncə faktı olub. Yəni, onlar işgəncə sözünü demirlər, deyirlər ki, sizi ora yox, bura aparıblar. Yəni, işgəncə sözünü etiraf eləmirlər. Amma işgəncə faktlarını özündə əsaslandıran epizodları hesab edəm ki, onlara göstəriblər. Və onlar çünki razılaşmırdılar, qeyd edirlər ki, bizi Mütəşəkkil Cinayətkarlıq Mübarizə İdarəsində aparıblar. Amma sonda razılaşdılar ki, bəli, həqiqətən Nəsimi Polis İdarəsi olub. Çünki əvvəlcə Nəsimi Polis İdarəsinin arxa qapısından onların özlərini aparırlar, əyanı göstərdilər. Daha sonra onlara orada müəyyən görüntülərə təqdim olunub. Yəni, bu işgəncə ilə bağlı məsələdir. Amma xüsusi olaraq bugün aclıq aksiyası və ictimaiyyətin narahat eləyən məsələ ki, Talib Bağırzadə də buna görə aclıq eləyib, o bir neçə gün bundan qabaq Ağali Yəhiyevin apellyasiya məhkəməsində verdiyi ifadəyə bağlıdır.
Ağar Yahya apellyasiya məhkəməsində onu döyərkən, ona işkəncə verərkən Allahı polislərin təhqir etdiyini, hətta indi orada müxtəlif qurumların adı səsləndirilir. Yəni döyən şəxslərin kimliyi nasıl olmayacaq ki, bu dövlət dairəsində baş verib, həmin o polislərin işkəncə verərkən Allahı da təhqir etdiyini verdiyi ifadənin əsasında Talib Bağırzadə acılığa başlayıb. Hətta bizdə olan məlumatlara görə digər cəza çəkən məsələlərindən də qoşulmaq arzusunda olanlar var və bir məsələni də toxunum ki, indi son aldığımız məlumat budur ki, bir sayı cəza çəkən müəssisəsindəki aclıq aksiyasına qoşulan Cabbar Cabbarova qarşı orada hansısa bir təzyiqlər olub və bizim bildiyimizə görə müəssisə rəisi onu çağıraraq təhdid eləyib və bildirib ki, sənə söz verirəm ki, sən son gününə qədər cəzanı çəkəcəksən, sənə heç bir güzəş yoxdur. Qeyd edim ki, Cabbar Cabbarov 19 il azadlıqda məhrum olub. Və ondan sonra da belə bir xəbər gəldi ki, onu həmin cəza çəkmə müəssisəsindən çıxardıb başqa bir yerə aparıblar. Hələ o haqda dəqiq məlumatımız yoxdur. Yəni bir cəza çəkmə müəssisəsinin rəhbərinin bu sözü deməsi nə dərəcədə qanunludur, nə dərəcədə onun səlahiyyəti var ki, hansısa bir məhbusu çağırsın, desin ki, sənə söz verirəm ki, sona qədər bu cəzanı çəkəcəksən. Yəni bu indi mən bir şeyə toxunmaq istəyirəm. Bu günləri səhər Daxili İşlər Nazirliyi belə bir məlumat yayıb ki, polis haqqında deyilən bu fikirlər əsassızdır və polisdə işləyənlər Allaha inanırlar, Allaha tanıyırlar, onlar bizim milli dini dəyərlərimizə sədaqətlidirlər. Təbii ki, bu araşdırılmadan bu sözü kimisə haqqında demək bir mənalı şəkildə qəbul olunmazdır. Yəni biz faktlarla danışsaq əgər birdən, fakt əsasında bu məsələ danışılmalıdır, sübut olunmalıdır, üzə çıxarılmalıdır. Məsələn, cəmiyyət nə vaxt rahat ola bilər? Həmin o işkəncə kadrları çıxarılsın və göstərilsin ki, baxın, işkəncə verilir, amma Allah söylmür. Allah təhqir olunmur. Yəni o zaman insanlar rahat ola bilərlər ki, hə, ən azından işkəncə verəndə Allaha təhqir eləmirlər. Yəni bunu edəcək cəsarət varsa əgər kimdəsə, bu vəziyyətdə eləsin. İndi başqa bir sual da bundan ibarətdir ki, əgər bir insan Allahı tanıyırsa, o niyə görə günahsız bir insanı döyməlidir? Niyə görə ona işkəncə verməlidir? Hətta qanunvericilikdə cinayətkara belə işkəncə vermək, ona qarşı kobud rəftar qəbul olunmazdı. Əgər qəbul olunmazdısa və Daxili İşlər Nazirliyində iddia eləyir ki, mətbuat xidməti ki, bizdə hər kəs Allahı tanıyır. Yəni mən haşiyə çıxara demək istəyirəm ki, mütəşəkkil cinayətkarlıq mübarizə idarəsində olanda həm yaxşı polis, həm pis polis nümunəsini görmüşük. Məsələn, orada yüksək rütbəli insanlar var idilər ki, onlar deyirdilər ki, ahirət yoxdur, Allah yoxdur. Yəni bunu mən şəxsən özüm görmüşəm. Amma içərisində elələri də var idi ki, bizə orada işkəncə verəndən sonra ki, aşağıda kameraya gətirirdilər. Gəlirdilər əllərində çay gətirirdilər, su gətirirdilər, bəziləri dərman gətirirdi. Hətta polisin içində beləsi var idi ki, yaxınlaşdı mənə, qayıtdı ki, bəs eşitməmsən, Həzrət Əli buyurub ki, əgər haqsansa, haq səni qoruyar. Ya, bu bir təəccübləndirdi məni ki, orada üç nəfər işkəncə verir, burada bir nəfər belə bir söz deyir. Təbii ki, polisin içərisində biz inanırıq ki, dövlət idarəsində olan məmur şəxslərin içərisində təbii ki, Allaha inanan şəxslər var və onlara da buradan səslənirik ki, bu müxalifətin, iqtidarın, xalqın hansısa siyasi baxışına görə fərqlənən insanların məsələsi deyil. Bu, Allahı qəbul edən hər bir şəxsin məsələsidir ki, niyə görə dövlət orqanında bir vətəndaş işkəncəyə məruz qalmalıdır və işkəncəyə məruz qalarkən də Allah təhqir olunmalıdır. Yəni, bunun arxasına nə dayanır? İnanclı şəxs üçün nə deməkdir? Hə, təbii ki, inanclı şəxsin bu iki qat, üç qat ağır bir məsələdir ki, onun inancına qarşı təhqirdir. Və eyni zamanda iddia olunur ki, qarşı tərəfdə inanclıdırsa, onda sual meydana gəlir ki, yaxşı, bu işi görənlər, yəni burada ən həssas məsələ odur ki, əgər qarşı tərəf iddia eləyirsə ki, bizdə hər kəs Allaha inanır, ehtiram eləyir, bizdə İslami dəyərlər qorunursa, onda onların özü üçün də maraqlı olmalıdır ki, bu işi törədənlər, bu işi icra eləyənlər və müqəddəsatı söyənləri axtarıb tapmaq onlara da maraqlı olmalıdır. Yəni onlar da maraqlanmalıdır ki, əgər iddia edirlərsə biz Allaha inanırıq, bizim də inancımız var. Onlar da maraqlı olmalıdır ki, istərində kimdir ki bu işi görən? Yəni bunlar hamısı absurd məsələlərdir, bir-birinə toqquşan məsələlərdir. Ortada söz kimi havada fırlanan məsələlərdir. Məsələn, digər bir dünənləri bir millət vəkili deyir ki, əsassızdır. Yəni millət vəkilinin nə hüququ var ki, araşdırma olmadan desin bu əsassızdır. Düz olan heç nədən qorxmamalıdır. Əgər həqiqətən o iş baş verməyibsə, kimsə bu işi icra edənlərə şər atırsa, onda
bir araşdırma təşkil eləsinlər, ictimaiyyətə açıq bir araşdırma və təqdim eləsinlər ki, yalancıdır filan kəslər. Əgər bu sübutda olsa, bəli, təbii ki, bizim başqa yolumuz qalmaz, biz də qəbul eləyərik ki, düz anlaşılma olmayıb. Amma birinci dəfə, dörd dəfələrlə insanların başına bu işlər gətirilir və ondan sonra bir iki dənə açıqlama verilir ki, araşdırma gedir, əsasızdır, olmadı. Yəni, bu hansı həddə qədər davam eləyəcəksə, istənilən halda xoşa gəlməz vəziyyət yaradır. Sizcə necə cəzalandırılma? Cəzalandırılma, belə deyək də, biz heç kimin qəsdinə dayanmamışıq ki, bizim üçün əsas burada hacının da, Hacı Talinin də aclıq eləməsində əsas məsələ ondan ibarətdir ki, bu fakt araşdırılsın, həmin şəxslər müəyyənləşsin, indi ona hüquqi qiymət verilsin, çünki hüquq baxımından kimisə inancını təhqir eləmək olmaz, kimisə işgəncə vermək olmaz. Ondan sonra bu hallar təkrarlanmasın, yəni əsas məqsəd budur. Niyə görə vətəndaş öz polisindən qorxmalıdır? Əksinə, vətəndaş rahat olmalıdır ki, onun hüquq mühafizə orqanları təhlükəsizliyi təmin edirlər. Amma görsən, vəziyyət başqa cürdür. Cinayətkarla, yenə deyirəm belə, həmin o rəftara gəl icazə verilmirsə, niyə görə insanların inancı təhqir olunmuş? Biz o insanların təbii ki, sağlamlığını da düşünürük ki, onlar qapalı şəraitdədirlər, onların sağlamlığı bu dəqiqə təhdid altındadır. Amma çox istəyirik, çox inanırıq daxilən buna ki, bu bir ilk olsun ölkədə. Yəni, bunun da bir həddi olmalıdır. Yəni, bir sonu olmalıdır da, bu davamlı şəkildə ola bilməz. Bir ilk olsa belə, elə biləm cəmiyyət olaraq, həm dövlət olaraq, həm cəmiyyət olaraq böyle bir uğra imza atarıq ki, yəni bu bir ilk oldu. Və digər hallarda da insanlara qarşı rəftarda münasibət dəyişməlidir. Dəyişəcək də inşallah. Yəni, buna əminik biz ki, dəyişəcək. Təbii ki, dəyişmək üçün də ictimaiyyət olaraq əl-ələ verib bu məsələlərdə ağıllı, hüquqi, sivil yollarla mübarizəni davam etdirməli. İndi o insanlar içəridədirlər və əllərindən bu gəlir ki, aclıq eləsinlər. Biz də çöldəyik, eyni zamanda bu məsələyə toxunmaq istəyirəm ki, yenə də əl-ələ verərək həm burada inanclı insanlar, həm vətəndaş cəmiyyəti, hər kəs əl-ələ verməlidir ki, bu işlərdə biz nəticə əldə eləyək, nəinki kimlərəsə bəhanə verək. Yəni, o bəhanələrdən sabahları deməsinlər ki, kimlərsə hansısa məqsəd üçün istifadə eləyir. Bu bəhanələrin də qarşısı alınmalıdır. Qarşısı alınmalıdır o baxımdan ki, işin təşkilatçısı bizlər olaq. Yəni, bizim də məqsədimiz olsun ki, bəli, bu iş nəticə versin. Çünki bir insana əl qaldırmaq, xüsusən də günahsız bir insana, bu nə dərəcədə, hansı kitabda yazılıb? Nə dünyavi kitablarda var, nə dini kitablarda var, 21-ci əsrdə, müasir dövrdə, dünyanın inkişaf elədiyi bir vaxtda niyə görə bir insana əl qaldırmaq olar? Əl qaldıran insanların hesab edirəm ki, sözləri olmayan insanlardır, söz deməyə ifadələri olmayan insanlardır, aciz olan insanlardır. Niyə görə cəmaatı əl qaldırırsınız? Yaxı, xüsusən də yəni, insan gəlib məhkəmənin qarşısında dayanıb, orada xəbər gözləyir ki, görəsən, narkotiklə şərlənən bir adama nə qədər iş veriləcək? Yaxşı, indi bu məsələni, məsəl üçün, deyirlər ki, məhkəməyə verdin həmin o polislər. Tanımırsan kimdir, kimi verəsən məhkəməyə? Lab məhkəməyə verdik. Axı, ölkədə bir ədalətli məhkəmə də yoxdur ki, insan geçsin orada rahat şəkildə o məhkəmədə bir dava eləsin, düşün ki, hüquqi bir davadan gedir söhbət. Düşün ki, abi, burada bu hüquqlar tapdalanıb, ədalətsizlik olub. Bu da yoxdur. Yəni, o məhkəmənin ədalətsizliyinə əziyyət çəkən insan kimi deyirəm bunu. Hamısı sifarişlə icra olunur. Ona görə də dünənləri hərəkatın üzvləri adından prezidentə də müraciət olundu ki, yəni bu Qarabağ müharibəsində bu qədər insanlar şəhid oldular. Qarabağ müharibəsindən sonra orada məscidlərin, abidələrin bərpası istiqamətində kifayət qədər populist çıxışlar oldu və onun müqabilində iddia olundu ki, orada ermənilər donu saxlayırdılar, məscidlərdə falan olurdu. Yaxşı, donu saxlayan erməni ilə bugün öz vətəndaşını döyərək Allahı söyən məmur arasında nə fərq var? Yəni, belə götürən, heç bir fərq yoxdur. Bəlkə bu ondan betərdir. Yəni, erməninin xisləti məlumdur. Amma sən iddia edirsən ki, mən Allaha inanıram. Mütləq şəkildə bu məsələ araşdırmalıdır və mən Hacı Taliyə tanıyan bir şəxs kimi deyirəm ki, o aclıq aksiyasında çox israrlıdır. Və indi hətta bəzi dindarlar tərəfindən hazını düşünərək deyirlər ki, bu intihar ola bilər. O da xüsusi qeyd elədi ki, bu intihar yox, elə haqq uğrunda mübarizədir və elə şəhadətin bir növüdür ki, əgər bu günləri biz bu nəticəni əldə eləyə bilsək cəmiyyətdə ki, müqəddəsat təhqir olunmasın, insanlara qarşı işgəncə olmasın, bu özü böyük bir, elə bilirəm, insanlara bir töhfə olar. Yəni, ümidimiz var, inanırıq daxilən ki, işin nəticəsi yaxşı olacaq inşallah. Bəli.
Ya indi kifayət qədər elə mən fürsətdən istifadə edib təşəkkür eləmək istəyirəm ölkənin daxilində olan siyasi partiyalara, ictimai xadimlərə, vətəndaş cəmiyyəti üzvlərinə, inanclı insanlara, hətta ölkə xaricində olan İslam ölkələrindən gələn dəstəyə, Avropadan gələn dəstəyə, Türkiyədən gələn kifayət qədər azərbaycanlılar bu məsələyə görə narahat olublar. Bilirsiniz, bizim bu günləri tutaq ki, Azərbaycan müəyyən məsələlərdə Türkiyə ilə həm hərbi, həm digər məsələlərdə, siyasi məsələlərdə ittifaq eləyir, müttəfiqlik eləyir və Türkiyəyə baxanda biz inanca nə qədər dəyər verirlər, nə qədər orada inancı məsələləri qiymətləndirirlər. Heç olmasa oradan ibrət götürmək lazımdır ki, cəmaatın Allahın söymək olmaz. Yəni bu məsələnin hesab edirəm ki, son həddə olduğuna görə və Talib Bağzada xüsusi vurğuladı ki, biz işgəncəyə öyrəşmiş adamlarıq, cəmiyyət olaraq öyrəşmişik və hər an işgəncə gözləyirik. Bir növ həyat tərzimizə çevrilib bu. Burada əsas məsələ işgəncə deyil, əsas məsələ yaradanın təhqir olunmasıdır. Əsas məsələ inanca qarşı yönələn o təhqirlərdir ki, mütləq şəkildə bu aradan qalxmalıdır. Hə, vətəndaş cəmiyyəti də neynəməlidir? Vətəndaş cəmiyyəti kifayət qədər aktivdir prosesdə. Yəni, bəzi hallarda mövzunu kontekstdən çıxartmağa çalışırlar. Bəzi hallarda. Misal üçün, qarşılıqlı ittihamlar olunur. Görürsən ki, niyə görə filan kəs dəstəyi belə verdi, az verdi. Hesab edirəm ki, bu təkcə müsəlman camiyyəsinin məsələsi deyil. Məsələn, Xristianlar da tək olan Allaha inanırlar. Yahudilər də tək olan Allaha inanırlar. Yəni, ümumiyyət Azərbaycan xalqının içərisində müəyyən qism istisna olmaqla bir tanrı inancı var bizim içərimizdə. Yəni, Allaha bağlılığımız var. Əgər bu Allaha qarşı bir, hansısa bir təhqir olunursa, burada hər bir vətəndaş hesab edirəm ki, məsuliyyət daşıyır. Çünki bu günləri, belə deyək də, səmavi dinlərin Allahına qarşı, tək olan Allaha qarşı bu təhqir olunursa, digər hansısa inanc sahibləri baxmalıdır ki, ölkənin böyük əksəriyyəti tək olan Allaha inanırsa, bunları rahat şəkildə təhqir edirlərsə, onların inancına hörmət eləməyi gözləməklər sadəlövlüyüdür. Yəni, o baxımdan bu məsələdə bütün siyasi baxışlar elə biləm kənara qoyulmalıdır. Yəni, hər kəs əl-ələ verməlidir. İndi ola bilər biri müəyyən bir quruluş istəyir, o birisi başqa bir insandan fikrinə hörmətlə yanaşmaq lazımdır. Hər bir şey kənara qoyulmalıdır və indi bizim xəbər eləyirlər, dünyanın müxtəlif ölkələrində yaşayan insanlar var, vətəndaşlarımız var. Onlar beynəlxalq təşkilatlara müraciət edirlər bu barədə, dini mərkəzlərə müraciət edirlər. Hətta xəbər var ki, Avropada yaşayan müsəlmanlar, orada yaşayan bizim vətəndaşlarımız müxtəlif səmavi dinlərin rəhbərlərinə müraciət edirlər ki, bu fakt, biz istəmirik ki, vəziyyət bu həddə gəlib çatsın ki, beynəlxalq səviyyədə ölkəyə qarşı hansısa bir təzyiq olsun. Ona görə də bu məsələ dərhal araşdırılsa, daha yaxşı nəticə əldə eləmək olar.